Salam əziz izləyicilər, hər vaxtınız xeyir gəlin. Sizin də bu dəfə dini mövzudə bir hədiyə hazırlayaq. Əslində bu hədiyənin hazırlanması elə də çətin bir proses deyil. Sadəcə olaraq sizə də fikir olsun deyə bölüşürəm. Gördüyünüz bu qutu xüsusi olaraq hazırlanır və Bakıda yalnız və yalnız qeyd etdiyim nömrədən əlaqə saxlayıb əldə edə bilərsiniz. Sifarişlə hazırlanır. Qutunun üzərinə şəkli özüm seçmişəm, amma istədiyiniz şəkli sifariş verib o şəkli qutunun üzərində hazırlatdırmaq mümkündür. Demək, dini mövzulu hədiyə olduğu üçün Quran, canamaz, daş və təsbih istifadə edəcəm. Hədiyələr içərisində sadəcə yerləşdirə də bilərsiniz. Və demək, mən əşyaları olduğu kimi yerləşdirmədim. Üzərinin lentindən bacardığım qədər dizayn etməyə çalışdım. Məsəl üçün, Quran üzərinə lenti keçirəndə lenti Quran üzərinə yapışdırmadım. Sadəcə uclarını birbirinə kleynlə bərkitdim və üzərinə Chanel bantik vurdum. Həmişə Chanel bantikin hazırlanmasını göstərirəm. Sonda qutunun da üzərində lentlər yenə ucuza birləşdirəm və qutunun da üzərini lentlə bantiklə örtəcəm. Maraqlı videolar izləmək üçün kanala abunə olmağı unutmayın, çünki növbədə çox maraqlı xonçalar çəkmişəm, hamısını bir-bir paylaşacağım.